Ərvatın xeyir dəyəli dostlar, ölkənin ən rahat ailə sağlamlıq proqramı öz yayımına başlayır. Həftənin ilk buraxılışında bizim çox dəyərli qonaqlarımız olacaq və çox ciddi bir neçə tibbi problem var ki, bəzilərinə hər birimiz yaxalanırıq. Yəni, nə baxsa bu problemdən əziyyət çəkirik. Bugün bunlardan danışacağıq. Daha ətraflı indi sona deyəcək. Dəyərli həmkarım, Sonal Məmmədov studiyamızdadır. Təşəkkür, Murad. Murad Həşmovdəsin qarşınızdadır. Tamaşaçılarımızı salamlayırıq, uğurlu gün arzu edirik sizə. Və bugün elə bir mövzudan danışırıq ki, müasir insanların demək olar ki, əksəriyyəti bu problemlərdən əziyyət çəkir, xüsusilə də baş ağrılarını vurgulamaq istəyirik. Müxtəlif formalarda insanlar baş ağrılarından əziyyət çəkirlər. Kimi yorğunluqdan, kimi işin gərginliyindən, kimi ola bilər hər hansı bir problemi var, o ona bağlı olaraq baş ağrılarından əziyyət çəkir. Bir çox insanlar isə ümumiyyətlə baş ağrılarının nədən olduğunu bilmirlər. Bütün bunları birazdan Zərfə doktor sizin üçün açıqlayacaq, incəliklərini deyəcək, hansı əlamətlər, hansı xəstəliklərin belə deyə göstəricisidir, hər birinin incəliyi ilə deyəcəyi sizə. Suallarınız yaranarsa canlı yayımdayıq və telefon nömrəmiz elə indidən etibarən aktivdir, sizə şidə bilərik. Vaxt itirmədən həkimimizi dəvət edirik. Nevroloq Zərfə Hacıbəyli, buyursun. Nevroloq Zərifə Hacıbəyli 15 illik iş təcrübəsinə malikdir. Azərbaycan Tibb Universitetində təhsil alıb. 5 saylı şəhər klinik xəstəxanasında internatura keçib. Petrovska adına Rusiya Tibb Elmləri Akademiyasının Elmi Cərrahiyyə Mərkəzində refleksoterapiya, Azərbaycan Dövlət Həkimləri Təkmilləşdirmə İnstitutunda nevrologiya, insultun diagnostikası və müalicəsi üzrə intensiv təlim kurslarında iştirak edib. İstanbulun məşhur klinikalarından birində, həmçinin İstanbul Universiteti Çapa Tibb Fakültəsində iş təcrübəsi qazanıb. Türk dilli dövlətlərin beynəlxalq nevrologiya, Portuqaliyada keçirilən Avropa Nevrologiya Akademiyası kongreslərinin, o cümlədən Avstriya, Rusiya Beynəlxalq İlmi Praktik Kongresinin və çoxsaylı tibbi konfransların iştirakçısı olub. Doktor, xoş gəldiniz. Çox sağ olun. Hər vaxtınız xeyir olsun. Çox sağ olun. Dəyərli mütəxəssis Zərfə xanım, bugün biz sorğusal atəş atacağıq. Çünki bu baş ağrıları məsələsi ilə bağlı bunu nə vaxtsa yaşamayan insan yoxdur. Bəli. Hər kəsin doktoru, həm də mənim doktorum. Bir bunun ani olan formaları var, bir bunun xroniki olan formaları var ki, insanlar baş ağrısından əziyyət çəkirlər, müxtəlif formalar var. Yaxşı, bunların səbəbləri, bunların əlamətlərinə görə fərqləndirilməsi, gəlin bunları bir aydınlıq danışaq, aydınlıq getirək hamısına. Getirək, əslində bugün həqiqətən də gözəl bir mövzu seçmişsiniz baş ağrıları. Əslində, verilişdən öncə də danışdıq ki, bəlkə həm baş gicəllənmələr filan fərqli mövzularda danışaq. Amma dedim, yox, baş ağrılardan, amma ətraflı danışaq. Məhz baş ağrılardan. Çünki ancaq baş ağrılardan ətraflı bir məlumat verək izləyicilərimizə. Baş ağrıları birincili və ikincili. Əsasən başlayaq birincili baş ağrılardan. Hansın ki, səbəbi yoxdur, yəni necə səbəbi yoxdur? Biri var ki, damar mənşəli, infeksion mənşəli, lor patologiya, yəni burun, boğaz, qulaq problemi olan problemlərdən yaranan baş ağrılardır. Onlar ikincili baş ağrılardır. Travmadan sonra yaranan filan. Birincili baş ağrılar amma migrendir, gərginlik baş ağrılarıdır, klaster baş ağrılarıdır və paroksizmal hemikraniyalardır. Onlar haqqında indi necə, hətta izləyicilər, məsələn, belə deyim, ekrandan baxıb, özlərinə də diaqnoz qoya bilərlər. Hətta bu dərəcə. Baş ağrıdan əlamətlərlə, bəli, özlərinə diaqnoz da qoya bilərlər. Çünki birincili baş ağrıda ətraflı anamnez yetərlidir ki, biz diaqnozumuzu qoyaq. Əgər yanaşı gedən başqa xəstəlik yoxdur. Birincili baş ağrısı nəyi nəzərdə tuturuq? Yəni, başqa bir xəstəliyin nəticəsində yaranmır. Bəli, xəstəlik fonunda deyil, xəstəliyin nəticəsində deyil. Bu birincili, məsələn, migrendir bu. Migren bilirik ki, biz kəskindir, şiddətlidir, bəli. Çoxu, əvvələn necə deyirdik ki, nisbi 4-ü 1-ədir, 1-in 4-ü qadınlarda daha çox rast gələnir. Amma indi kişilərdə də əfsuslar olsun ki, çox görürük. Artıq kişilərdə də var. Kişilərdə də çox görürük. Ümumiyyətlə, qadınlarda çox olmanın bir... Deyə gətirib bizə də onun cavabı, sağ olun. Çox olmasının bir səbəbi var mı, doktor? Niyə qadınlarda çoxdur? Əlbəttə ki, var. Bilirsiniz, stresli həyat tərzimizdir, bizim düzgün qidalanmamağımızdır. Stres, qadınlarda deyirsiniz, qadınlarda qarmonal fonla daha çox yaranır ki, hormonlardan, bəli, disbalans. Amma əslində, birincili baş ağrının tam səbəbi araşdırılmayıb. Yəni, ona görə də, belə deyim də, tam bir neçə teoriyalar var. Yəni, belə deyək də, insan normal həyatını davam elətdirir və birdən onda başlayır migren yaranır. Birdən migren yaranır. Bunun xüsusi bir səbəbi məlum deyil. Migren baş ağrıları əslində onun bir debütü var da, belə deyim. 7-8 hətta detska migren deyirik, uşaqlarda migren xəstəliyi. 7-8, 6-8 yaşdan başlayır, haradasa 12-14 yaşda, belə deyim, debütirvitili debütü olur. Ondan sonra 45-50 yaşa qədər davam edə bilər. Amma ortalama yaş hətta 25-35 yaşdır. Yəni, migren insanda 30 yaşında başlayır. Başlaya bilər mi? Həlbəttə ki, başlaya bilər, bəli.
Doktor, əslində migren o qədər belə deyək, insanların bəlasıdır ki, bunu çəkməyən bilməz və heç kəsə də arzu eləmirik bunu. Migren çox dözülməz ağrıdır. Həqiqətən, həmin insan həyatından təcrid olunur, həmin insanın iş keyfiyyəti aşağı düşür. Bir migren ağrısından əziyyət çəkən insan kimi bunun dadını çox yaxşı bilirəm və heç kəsə də arzulamıram. Amma doktor, bunu belə deyək, insanlar adətən bir şey olan kimi migrenə də çox bağlayırlar. Yəqin məndə də migrendir deyirlər. Migrenin əlamətlərini zəhmət olmasa sadalıya tamışaqımıza. Mən migren problemini yaşamıram. Məsələn, mən onu necə bilə bilərəm? Migren necə bilərəm? Sayəmizdə amma kollektivimiz, mənim səndə kollektivimiz yaşayırdı. Yaşayır da bilirdi. Məsələn deyəndə bir... Onu çəkməyən bir insan kimi, bəlim. Mən özüm onların yerinə qoydum, amma yəni mən artıq sonradan bunun əlamətlərini... Bilirdiniz ki, klinik şikayətləri nədir? Migren ağrısı çox kəskin, çox şiddətli bir ağrıdır. Nə vaxt başlayır? 4 saatdan 72 saata qədər sürür. Burada ikilidir. Migren var, auralı və aurasız. Məndə 72 saatlıq idi. 72 saat? Bəli, yəni 3 günə qədər pasiyent, məsələn, ağrı kəsici qəbul eləyir, faza dəyişilir. Bəli, ağrı kəsici qəbul eləyirsə, bu müddət təbii ki, qısala bilər və yaxud bir müddət sonra özünüz də bilirsiniz ki, ağrı kəsici də kömək etmir və o həqiqətən də 3 gün, 4 günə qədər hətta çəkə bilər o baş ağrı. Zərfi doktor məni müalicə eləməzdən öncə mən efirə çıxmaq üçün bu 72 saatlıq ağrıdan əziyyət çəkirdim deyə 5 ağrı kəsici vururdum. Efirə çıxmaq üçün 5 ağrı kəsici və bunu ona görə eləyirdim ki, ağrı sakitləşmirdi. Sadəcə mən müvəqqəti olaraq özümə efir müddətində efir idarə eləmək üçün özümə tənzimləyici təsir göstərirdim. Orada atda gedirdi, ağrını mən küt formada hiss edirdim. Amma təşəkkür edirəm, dərmanlardan sonra həqiqətən çox yaxşıyam. Bayaq ayın 3 günü başım ağrımırdısa, indi 3 günü ağrıyır maksimum. O da keçib gedəcək. Yəni, müalicəni tamamlayaq, onlar da heç hamısı keçib gedəcək. Başqa əlamətlər nədir? Demək, əlamətlər nədir? 72 saata qədər çəkir. Kəskin şiddətli ağrıdır. Bir və ya iki tərəfli ola bilər. Məsələn, əvvəl necə pasiyentlər deyirdi, yox, doktor, məndə bir tərəflidirsə, bu migrendir. Xeyr, migren iki tərəfli də ağrıya bilər. Bu mütləq deyir ki... Yəni, hər iki yarım kürədə ola bilər. Bəli, iki yarım kürədə ağrı ola bilər, iki tərəfli. Əsasən başlayır migren ağrısı. Ənsə nahəsindən başlayır, gözləyim orbital zonaya qədər, göz nahəsinə qədər davam edir. Və vurucu ağrılarla vurur. Yəni, bunu o formanı başqa baş ağrıları ilə qarışdırmaq olar mı? Əlbəttə ki, olar. Çox migrenin özünün neçə növləri var. İndi onları sadalayacam, deyəcəm. Ürək bulanma ilə və ya qusma ilə müşahidə oluna bilər. Və bu üç əlamətdən biri də olmalıdır. Ürək bulanma və ya qusma, fotofonofobiya, yəni işığa, səsə və yaxud qoxuya həssaslıq yaranır. Səndə hansı idi? Hər ikisi var idi məndə. Hər ikisi var idi, sizdə bəli. Və bu pasiyentlər özünüz də bilirsiniz ki, qarandıq bir yer istəyirlər, sakit bir yer istəyirlər, ki, heç kim toxunmasın, dəyməsin və s. sükut olsun. Yəni, o pasiyenti migren xəstəsini kənardan görürsən ki, sakit bir yer istəyir ki, yəni bir səsküy olmasın. Bu əlamətlər olur. Migren pasiyentlərindən, belə deyim, fərqli olaraq gərginlik baş ağrısında orada fərqlidir. Gərginlik baş ağrısı daha küt ağrı olacaq. Mən bilirsiniz nəyə görə soruşunur? O bayaq dediyinizi mən də özümdə hiss edirəm, amma bəzən axşamlar biraz işdən yorğun gələndən sonra olur ki, o stres gərginlik başlayır. Başlayır, gözlərə qədər gəlir. O gərginlik baş ağrısı, indi ona başlamamış migreni tamamlayım, fikrimi yarım... Gəlin, belə eləyədi, üzr istəyirəm, çox üzr istəyirəm. Buyurun, buyurun, buyurun. Biz həmin o məsələyə qaldığımız yerdən birazdan davam edək. Olar. İndi reklam fasiləsi. Yarım çox kəsmək oluruq, üzrlə hesab edin. Qısa reklam fasiləsi. Qayıtıq studiyaya. Bugün yaşamaq gözəldir. İlk qonağı nevroloq Zərfə Hacıbəlidir. Müzakirə mövzumuz baş ağrılardır. Zərfə xanım o, belə deyək də, əlamətlərə görə baş ağrılarını bizə ayırt edib deyəcək və bu problemi özündə görənlər, bu problemləri özlərində görənlər, bu əlamətləri hiss edənlər zəvruq suallarını verə bilərlər. Və eyni zamanda da həkimimizin yanına üz tutmaq istəsəz, getmək istəsəz, ekranda telefon nömrələrini təqdim edirik, əlaqə saxlayaraq gedə bilərsiniz. Bayaq dedi ki, boynun arxa tərəfindən başlayan və gözə doğru gələn, uzanan, baş ağrıları. Bu həm yorğunluğun, həm gərginlik baş ağrısı ola bilər, migren ağrısı ola bilər, nevralgiya ola bilər, ənsəsinin nevralgiyası. Yəni, bunu artıq nevroloji müayənədə, belə deyim, ətraflı anamnız toplayaraq biz özümüz ayırt edə bilmərik mi? Yox, özümüz onu ayırt edə bilərsiniz. Bax, mən dediyim, məsələn, kriteriyla migreni necə dedim? 4-72 saat, 1 və 2 tərəfli, bəli, 1 və 2 tərəfli şiddətli, kəskin ağrıdır. Ürək bulanma və ya qusma ola bilər, olmaya da bilər. Və işığa, səsə, qoxuya qarşı həssaslıq. Bu migrendir. Yəni, bunlar varsa,
Artıq bəli, bu migrenin göstəricisi. Özünə belə deyim, diaqnoz qoya bilər. Migren ola bilər auralı və aurasız. Auralı migren nədir? Biz təbii ki, gördüyümüz daha çox praktikada, təcrübəmizdə aurasız migrendir. Aura nədir? Ağrıdan öncə pasiyentin gözünün qarşısında sanki bir qığılcım olur, bir ulduzlar, yanıb sönən işıqlar. Bu aura bir saada qədər çəkir, bir saatdan çox olmur. Yəni, həmin ərəfədə ağrı da olmur. Məsələn, artıq pasiyent bilir ki, gözünün qabağında hansısa bir zigzaqlar, işıqlar gəldi, get. Bilir ki, məsələn, 40 dəqiqə sonra baş ağrısı, kəskin baş ağrı tutacaq. Yəni, bu, yox, mən qoxu ilə onu hiss eləyirdim. Qoxu ilə, yəni, bu da bir aura, qoxu aurasıdır. Mən onu hiss eləyirəm ki, artıq bir neçə saatı tutacaq, tutacaq, onu bilirəm. Bəli. Auralı migrendə, yəni, eyni cür kriteriyalardır, sadəcə olaraq burada aura var. 5 dəqiqədən 60 dəqiqəyə qədər çəkir və bunun diferensiasiyası, belə deyim, ayırt etmək nədir? Aura ilə baş ağrısı arasında bir saatdan çox olmamalıdır vaxt. Məsələn, səhər gözümdə qığılcım oldu, axşam başım ağrıdı, o artıq auralı migren deyil. Bəli. Məndə amma doktor çox maraqlı idi, tədricə qalxırdı. Sanki bir elə dərəcə elə şiddətlə bəli, amma başlayır kəskinləşməyə. Məsələn, bir 7-8 radələrdə artıq elə bir şiddətli ağrı. Piknokdaya çatırdı. Mən başımı mütləq qoymalıyam. Mümkün deyil, başım bədənimin üzərindədir. Yaxşı, üzr istəyirəm, bu migrenin orqanizmə xüsusi bir zərəri varmı? Ümumiyyətlə, baş ağrılara artıq tədqiqatlar da göstərir ki, illər keçdikcə insanlarda yaddaş azlığı gətirib çıxarır yaddaş azlığını. Biz nəyə görə xəstələrə deyirik ki, vaxtında müraciət edin, vaxtında müalicə edin və s. Çünki, bəli, magnet rezonans tomografiyaları, ensefalografiyalar filan, hamısına baxsaz, birinci baş ağrıdır, heç bir şey görməyə bilərik. Amma getdikcə, vaxt keçdikcə görürsən ki, yaddaş azlığı var. Ümumiyyətlə, həyat tərzini, belə deyim, həyat keyfiyyətini insanın körlüyür. Yəni, daim başın ağrıyır, necə ola bilərsən və şiddətli ağrıyır. Bu insanlar asosiallaşır, belə deyək. Yəni. Hər bir tədbirdən qalırlar, dost tanışdan qalırlar, nə bilim, hər bir şeydən özür də bilirsiniz ki, səsküy başıma düşməsin. Bəli, eynən. İkinci dediyimiz gərginlik baş ağrısı, bir axsız dediyimiz axşamüstü başlayan belə deyək. İşdən sonra, stresdən sonra, yorğunluqdan sonra, yuxusuzluqdan sonra, yəni gərginlik baş ağrısının bir səbəbi olur. Nəsə bir gərgin, yəni adı üstündə gərginlik baş ağrısıdır. Gərgin iş rejimindən sonra və s. yaranan bir baş ağrıdır. İsfərdə verəsək keçərmi o? Yoxsa mütləq dərman içməliyik? İlk etaplarda xəstə deyir, mən yatdım, durdum, rahatlaşdım. Başın ağrısı keçdi. Ağrı keçinin istifadəsinə ehtiyac olar mı? Yox, əgər o ağrının şiddətinə baxır. Gərginlik baş ağrısı migren baş ağrısı kimi kəskin olmur, o qədər şiddətli olmur. O bilirsiniz necə ağrıdır? Kaskavari bir ağrıdır, sıxıcı bir ağrıdır. Daimi sıxır, jima üşüyə boyl ruslar deyir, sıxıcı bir ağrıdır. Sanki elə bir kaska taxılıb başınıza, belə kəskin bir sıxır. Əsas da o adətən, məsələn, mən onu özümdə boynunuzdan hissəsində. Ona görə də o xəstələrdə, məsələn, boynu masaj eləyəndən sonra deyirlər, doktor, ovuşdurdular boynumu, ondan sonra mən rahatlaşdım. Ondan sonra yaxşı oldum. Çünki boyun əzəllərində biraz varatnik nahiyəsi dediyimiz masaj eləyəndən sonra, ondan sonra rahatlaşır pasiyentlər. O gərginlik baş ağrısıdır. Amma orada da kriteriyalar. 4-72 saat var, orada da ürək bulanma ola bilər, orada da, yəni bu kriteriya bənzərdir. Amma migren ağrısı daha kəskin, daha şiddətlidir. Ona görə biz pasiyentlərə gündəlik tutmağa məsləhət görürük ki, hər ay ərzində, məsələn, neçə bal oldu? 1 baldan 10 bala qədər, 10 bal ən şiddətlidir, 0 bal ağrı yoxdur. Məsələn, ağrı olanda pasiyentə deyirəm ki, sən neçə bal hiss eləyirsən başın ağrısın? O da deyir, məsələn, 10 baldan 6 bal, 7 bal, artıq kəskin ağrıda 6-7. Elə pasiyent var ki, deyir, 9-10-a yanı çatır, başımı deyir, yəni heç özümü idarə edə bilmir. Ayda neçə dəfə olması normaldır? Normal heç olmamalıdır baş ağrı əslində, amma migren ağrısı, yəni onun, burada artıq xroniçiska, migren xroniçiska qlavna bol, xroniki baş ağrısı deyirik. Bu nədir? Ay ərzində 15 ağrı olursa və yaxud 15-dən çox olursa, bu artıq xroniki baş ağrıdır. Və gördüyümüz də çox pasiyentlər elə xroniki baş ağrı ilə, bizdə müsəlman sayığı bir az, həkimə heç kim vaxtında müraciət etmir də. Yəni artıq bu baş ağrılar da xroniki olur, gündəlik baş ağrıları var, onlar hər gün olur, hər gün sıxıcı bir baş ağrı olur. O gündəlik baş ağrıdır. Gərginlik baş ağrıları? Gərginlik baş ağrıları ancaq deyirəm də, stres oldu, yuxusuzluq oldu, gərgin iş rejimindən sonra oldu. Onun olması normaldır, problem kimi görmürsünüz. Normal, ümumiyyətlə, gərginlik baş ağrısını biz müalicə etməliyik. Yox, normal deyil, çünki o gərginlik baş ağrısı illər ötdükcə, vaxt keçdikcə, o keçəcək migren tipli ağrılara. Çünki pasiyentlər gələndə hamıda çox bənzər hekayələr olur. Şiddətlənir mi? Şiddətlənir o ağrı. Yəni, deyir, məsələn, əvvəl doktor gec-gec ağrıyırdı, sıxılırdı, yüngül ağrıyırdı, ağrı kəsici içirdim, qəbul eləyirdim,
ağrım gedirdi. Amma illər keçdikcə görürəm ki, nə ağrı kəsici kömək eləmir və ağrı şiddətlənir. Sizin danışdıqlarınızdan indi qulağa sıram, əslində vaxtı ilə məndə də bu dərəcədə güclü deyildi. Məsələn, Muradın dediyi kimi hüngülvari boynundan tutardı, başım ağrıyardı, keçərdi. Və çünki ayda bir neçə dəfə olardı, amma sonra yəqin ki, müalicə etmədikcə biz nəyə görə deyirik? Xroniki baş ağrısı, refraktor baş ağrısı, abuzus baş ağrısı, adları çoxdur, sizə çaşdırmaq istəmirəm. Abuzus baş ağrısı nədir? Dərmandan asılı olan baş ağrıdır. Özünüz də görürsünüz, əvvəl məsələn bir baş ağrı kəsici içirdiniz, kömək eləyirdi sizə, keçirdi. Hər dəfə məni gücləndirirdi. Ondan sonra məsələn 1-2 ay sonra yox, o mənə təsir etmir. İkisini əlavə eləməliyəm. Yox, bu ikisi kömək eləmir mənə. İynə forması, inyeksiya formasına keçim. Dəyişdirim, ondan buna keçim. Buradan da bütün o pasiyentlər həqiqətən də həkimlərdən çox bilirlər. Bütün o dərman arsenalını bilirlər. Ona görə də o baş ağrı artıq abuzus baş ağrısına keçir. Doktor, sizə rast gələnə qədər, inanın, yəni sizi tanıyana qədər, siz o müalicəni mənə tətbiq edib, mən onun nəticəsini görənə qədər həqiqətən elə bilirdim ki, miqren müalicə olunmur və ömrümün sonuna qədər bu kabus mənimlədir. Miqren müalicə olunmur? Əlbəttə ki, müalicə olunur. Burada çox vacib olan, bizim də əvvəldən artıq sona gedək, burada çox vacib olan, belə deyim, dediyimiz şərtlərə riayət etməkdir, çox vacibdir və düzgün müalicəni aparmaqdır. Ona lap istəyirsiniz, bir az sonra müalicəyə məsləhətlərə keçərik. Bir neçə də növ var ki, paroksizmal gemikraniya dediyimiz, bir də klaster baş ağrıları. Bir onlardan da qısaca bir məlumat verək. Klaster baş ağrısı nədir? Adətən kişilərdə çox rast gəlinir, amma son vaxtlar qadınlarda da təəssüf görürük o baş ağrını. O bir tərəfli ağrıdır, çox kəskin, çox. Yəni, əgər biz miqrendə deyiriksə, kəskindir, şiddətlidir və s. burada çox kəskin, çox şiddətli. Səbəbi varmı? Yəni, yox, burada da səbəbsizdir. Bunlar birincili baş ağrılardır. Yox, üzr istəyirəm. Gün ərzində çox işlədi oldu, yəni təzyiq qalxdı oldu. Ümumiyyətlə, trigger faktorlar var da bizdə, provokasiya edən faktorlar var. Məsələn, bu yuxsuzluqdur, bu duzlu qidadır, bu bir stresdir, həyəcandır, narahatlıqdır və s. Günəşdə qalın, miqren pasiyentləri özünüz bilirsiniz. Günəşin altında, yəni o pasiyentlər günəşlənə bilmirlər. Dərhal baş ağrıları tutur. Gərginlik də, miqren də onlar çox pis keçirirlər. Çox soyuq, çox isti, yəni hər şey sanki bəhanə axtaran gəlsin. Bəhanə axtaran bir baş ağrıdır həqiqətən də. Klaster baş ağrısı o daha çox göz nahəsində başlayır, orbital zonada. Göz qızarır, bəli, göz qızarır, göz yaşarma başlayır, burnundan elə bil ki, ifrazat yaş gəlir. Ondan sonra bu pasiyentlər, yəni əgər miqren xəstəsi, belə deyim, kənardan onu hətta diaqnoz qoya bilərsiniz. Əgər miqren xəstəsi gedir bir sakit bir yer, qaranlıq bir yer axtarırsa, klaster baş ağrılı pasiyent onu özünə yer tapa bilmir. O daimi belə bir hərəkətdədir, daim bir, hətta ədəbiyyatda bir neçə suicidal bir faktorlar olub ki, pasiyent özünü, yəni həyatını çünki dözülmür. Dözülməz bir ağrıdır o klaster baş ağrısı. O da müalicə olunur. O miqren kimi, yəni tez-tez tutmur təbii ki. O əgər tez-tez tutsaydı, həqiqətən də hər pasiyent suicidlə bitirərdi həyatını. Mümkün deyil o ağrılarla yaşamaq. Problemlərdə özümü nəzərə alaraq sonra, 30 yaşdan sonra ola bilər mi? Niyə qədər olmayıbsan? Əslində ola bilər. Əslində, ola bilər, yox. Yəni, özünüzdə siz tutmayın. İnşallah ki, heç bir şey də olmaz. Paroksizmal gemikraniyadır. Yox, mən sizə bir söz deyim. Yəni, bunu üstünüzə götürməyəm. Amma biz burada hansı həkimlə, hansı tip bir problem barəsi danışmışıqsa, 3-5 gün sonra ya sonunda ya məndə o problem özünü göstərməyə. Ümumiyyətlə, 3-cü kurs xəstəliyi vardır, bilirsiniz. Tibb universitetində işləyən, oxuyan hamısının bütün əlamətləri biz də o etaplardan keçmişik tibb universitetində oxuyanda. Paroksizmal klaster baş ağrısında bir də vacib olan, üçüncü kursda oxuyursunuz siz. Klaster baş ağrısında bir məqam var ki, orada bir neçə saniyədən bir saat, saat yarıma qədərdir o ağrı. Yəni, miqrendəyə kimi günlərlə, saatlarla çəkmir o ağrı. Yəni, o qısadır. Bir saat, saat yarım. Ondan çox heç dözə də bilməz pasiyent və mütləq müalicə olunmalıdır. Şiddətli ağrıyır və kəsir. Kəsir. Ondan sonraki dediyimiz paroksizmal gemikraniya bir tərəfli olur. O daha çox qadınlarda, belə deyim, rast gəldiyimiz bir ağrıdır. O da 20-30 dəqiqəyə qədər çəkir. Bir tərəfli ağrıdır, 20-30 dəqiqəyə qədər kəskin baş ağrı başlayır, 30 dəqiqədən sonra keçir, çox uğurlu da müalicə olunur. Amma o pasiyentlər, inanın, illərlə, belə deyim, həkimdən fərqli diaqnozlarına müalicə alırlar. Yəni, ona görə dəfələrlə təkrar edirik ki, vaxtında həkimə müraciət edin.
Allah'a şükür nevroloqlar indi hər yerdə var. Ona görə yani yaxşı bir güvəndiyiniz bir həkimə müraciət edin və salam. Ki düzgün diaqnoz qoyulsun ki düzgün də müalicə olsun. Yəni doktorların müalicəsinə keçək. Müalicə önəmlidir. Xüsusilə də burada miqrenlən, klaster baş ağrılarından, eyni zamanda baş gicəllənməsi ilə belə deyək, görünən baş ağrılarından əziyyət çəkən tamaşaçılarımız mən kifayət sayda xanımlar tanıyıram. Ağrı, bu ağrılardan əziyyət çəkirlər. İnanın müalicəsi var və müsbət nəticə də əldə edəcəksiniz. Necə ki mən əldə eləmişəm. Doktor keçək müalicəsinə. Müalicəsinə keçək. Müalicə önəmlidir, düzdür. Müalicə olunmadan mütləq belə deyim şərtlərimiz var. Çox üzr istəyirəm. Burada müayinədə adətən doktorlar xəstələri çoxlu müayinələrə, məsələn tomoqrafiyalara, MRT-lərə məsələn ehtiyac yoxdur. Çox gözəl bir məqama toxunuz əslində. Birincili baş ağrılarda heç bir müayinəyə ehtiyac yoxdur. Yəni bizə nə baş beyin MRT, nə ensefalografiya, nə Doppler müayinə, nə laborator analizlər heç bir nəticə vermir. Əslində ola bilsin ki, həkimimiz başqa bir xəstəliklərdən şübhələnib. Yəni günahlandırmırıq onu. Ona görə ki, pasiyent məsələn birincili əgər belə deyim də ətraflı anamnez toplayırıq. Xəstə əgər illərlə eyni baş ağrıdan danışırsa, təbii ki, orada nə maqnit rezonans tomoqrafiya, nə ensefalografiya və s. sadaladığımız müayinələrə ehtiyac yoxdur. Amma bəzən həqiqətən də fərqli bir şikayətlər görürük. Nevroloji müayinədə biz nevroloji statusda dəyişikliklər görürük. Xəstə həkim başqa həkim xəstəlikləri inkar eləmək üçün bu müayinələrdən keçirdir pasiyenti. Ehtiyatı əldən vermir burada həkim. Əslində sizə bir şey deyim, maqnit rezonans tomoqrafiya nə qədər desə heç bir şey göstərmir. Miqren xəstəsinin belə deyim, çox uzun müddətli stajı olan miqren xəstəsinin hətta klassik bir görüntüsü var, belə ağ dənəciklər kimi maqnit rezonans tomoqrafiyada görə bilirik. Amma birincili baş ağrıda bu sadaladığımız müayinələr heç bir nəticə vermir. Doktor, gördüyünüz o ağ dənəciklər nədir? O, belə deyim də, qliatik ocaqlar deyirik. Elə nəyə görə biz deyirik ki, yox, heç bir fəsad vermir, heç bir ziyan vermir. Demək ki, elə bir şey yoxdur, heç bir ziyan vermir. Əslində ocaqları yaradır. Yaradır, əlbəttə ki. Bəs yaddaş azlığı da ildən elə ona görə deyilə yaranır. Amma o bizə bir məlumat vermir ki, biz qliatik ocaq gördük, biz dedik ki, bu pasiyentdə miqren var, elə bir şey yoxdur. Yəni, miqren ancaq kliniki şikayətə görə, ətraflı anamnız və müayinəyə görə qoyulur bu diaqnoz. Ona görə də ensefalografiya özü, məsələn, gözəl bir müayinədir. Sadaladığım bu müayinələr, məsələn, bizim klinikada hamısı var və gözəl də mütəxəssislərimiz var. Amma, məsələn, ensefalografiyanın öz göstərişləri var. Epilepsiya xəstəliyində qızıl standartdır bu. Mütləqdir bu. Yəni, epilepsiya xəstəsini biz ensefalografiyasız diaqnozu qoya bilmərik. Bu, bizə vacibdir ki, pasiyentin pristupu da var, ensefalografiya da bunu təsdiq edir. Və yaxud Doppler müayinəsi. Doppler müayinəsində biz nəyi görürük? Qan axın sürətini görürük. Damarlarda daralma varmı, kirəc varmı? O bizə çox vacibdir. Nəyə görə? Çünki məsələn, diaqnostik ilə keçmişkən ikincili baş ağrılar var. Biz indi bugün daha çox birincilidən danışdıq. İkincili baş ağrılarda, məsələn, xəstələr 45-50 yaşdan sonra yaranan baş ağrıdır. Daimi küt baş ağrı, baş gicəllənmə və s. baş beynin xroniki işemiyasıdır. Yəni, baş beynin xroniki qan devranının çatmamazlığıdır. Hə, bu pasiyentlərdə təbii ki, biz bu müayinələri istəyəcəyik. Maqnit rezonans tomoqrafiya ola bilər, hansısa pasiyentdə Doppler müayinə istəyə bilərik, hansısa pasiyentdə lipid spektri dediyimiz, yəni ki, xolesterindir, trigliseriddir və s. bu analizləri istəyə bilərik. Və yaxud miqren pasiyentlərində çox vaxtı, məsələn, bəzi analizlər var istədiklərimiz, vitaminlərdir, mikroelementlərdir. O demək deyil ki, o yaradır miqren xəstəliyini, o səbəb deyil. Ancaq pasiyentlərə deyil izah edirik ki, bu vitamin, mikroelementlər qanda enəndə baş ağrımız daha da belə deyim, kəskin olur. Aynen. Daha da kükrəyir bu ağrı. Ona görə onları da çalışırıq, korreksiya edək. Ona görə biz pasiyentlərə nəyə görə deyir ki, həkimə müraciət edəndə çalışın heç bir, bəzən gəlirlər papqalarla. O qədər yəni, lazımsız, o qədər məsrəf eləyirlər, o qədər analizlərdən keçirlər. Bir analiz və ya müayinə deyəndə deyir, doktor, mən lazım olana onsuz da həkim yollayacaq. Yollayacaq onsuz da, əgər ehtiyac varsa, diaqnozu təsdiqləmək üçün eləyəcək bunu. Amma müraciət eləsinlər öz həkimlərinə, birinci nevroloji müayinəsini eləsin, ondan sonra nə lazımdır, həkim özü məsləhət görəcək. Aydındır. Bizim növbəti bir qısa reklam fasiləmiz olacaq. O ərəfədə bütün başı ağrıyanları bizə zəng vurmağa dəvət edirik. Yəni bizim başımızı ağrıtmasınız, rahat zəng vurub soruşa bilərsiniz. Zərfə xanım cavablandıra bilər. 585-35-15 nömrəsi bunun üçündür. Tam ödənişsizdir. Digər tərəfdə Zərfə xanımın öz telefonları da var. Siz burada zəng vura bilərsiniz və birbaşa özü ilə görüşərək öz probleminizi. Instagram səhifələri də var. Buradan istifadə edə bilərsiniz. Qısa reklamlar. Biz müzakirəmizi davam edirik. Tamaşaçılarımız suallarınız olarsa canlı efirimizin nömrəsi aktivdir. Həm ölkə xaricindən, həm ölkəmizdən rahatlıqla bizi yığa bilərsiniz. Sizin suallarınızı
cavablandırmağa hazırıq, baş ağrılarından danışırıq. Müasir dünyada kifayət qədər insanın əziyyət çəkdiyi bir problem müxtəlif növləri var. Doktorumuz proqramımızın əvvəlindən bu yana sadaladı hamısını, migrenlər, klasterlar, gərginlik, baş ağrıları, eyni zamanda hətta burada bir neçəsini qeyd elədik, daha çox xanımlarda görünən o növlərini dedik. Paroksizmal, görüntü, ağrılar və bunların əlamətlərini sadaladıq tamaşaçımıza və 10 dəqiqəlik müddətimizdə müalicəsindən danışacağıq. Necə və neçə müddətə müalicə olunur bu xəstəlikdə, bu problemlər? Daha çox bəylərdə də, kişilərdə də görünən baş ağrılarından danışdı. Niyəsə yəni, sona onu xatırlamadı kişilərdə yox, klasterlar elə demək olar, kişilərdə daha çox görünür. Adını çəkmişəm ağrının. Dedi Sona xanım. Müalicəyə başlamadan mütləq, belə deyim, pasiyentə də deyirik ki, bir neçə şərtlərimiz var ki, hansına ki, mütləq riayət etməlisiniz. Çünki yəni, bunlara hansı olursa olsun. Pasiyentlərə də elə deyirik ki, dünyanın ən gözəl müalicəsini də biz sizə yazsaq, əgər bu şərtlərə riayət etmirsinizsə, indi mənim pasiyentlərim izləyirsə, onu bilirlər ki, hamısına o şərtləri qoyuruq. Məsələn, nədir? Birincisi nədir? Yuxu rejimidir. Bu çox vacibdir, həqiqətən də. Mütləq normal yuxumuzu almalıyıq biz. Normal yuxu nəyə deyirsiniz? Normal, məsələn, 11-dən gec yatmamalıdır migren pasiyent, migren xəstəsi və səhər 6-ya qədər yetərlidir. Amma əsas o melatonin ifraz olunan vaxt, əsas o 4 faza dediyimiz yuxu fazaları filan, onlar hamısı yəni vaxtında olmalıdır. Yuxu rejiminə riayət olunmalıdır. Bəzi migren xəstələri çox yatanda əksinə ağrısı çox artır. Bolezin Vykhodnoyeva dnia deyir, çox yatanda baş ağrısı arta bilir. Ona görə yuxu bizə vacibdir. Düzgün həyat tərzi, sağlam həyat tərzi bizə vacibdir. Nə olmaz? İdman, nə olmaz? İdmandan nə olmaz? Yoxsa yox, ümumiyyətlə, belə insanlara nə olmaz? Nə qədər qoyursunuz? Belə insanlara nə olmaz? Məsələn, duzlu qidadır, qırmızı çaxırdır, qazlı içkilərdir. Qətiyyən, qazlı içkilər, onlar hamısı provokatordur. Onsuzdurlar, mən sevmirəm. Bəli, energetik içkilərdir. Təəssüf, son vaxtlar o qədər tez-tez rastlaşırıq. Əvvəl, məsələn, daha çox kişilərdə, olanlarda görürdük ki, doktor, mütləq bu energetik içkilərdən biz istifadə edirik. Amma son vaxtlar artıq qadınlarda da görürük ki, energetik içkilərdən, çünki iş xanımlarımız var, iş adamları var və yaxud müəllimlər ki, daimi biz istəyirik enerjili olaq. Əslində, o energetik içkilər müvəqqəti belə deyim, enerjili saxlayır. Çox tərkiblərində çox yüksək tərkibli kofein var. Böyük miqdarda. Ona görə migren pasiyentlərinə qazlı içkilər və energetik içkilər məsləhət görmürük. Bu pasiyentlər əslində telefonu, bunları mütəxəssislər heç kimə məsləhət görmürlər. Görmür. Əlbəttə ki, belə yana, problemi yaşanır xüsusilə. Bəli, əl xüsusda belə deyim, baş ağrılı insanlara. Ondan sonra planşetlərdir, telefonlardır, kompüterlərdir. Bunlardan maksimum uzaq dururuq. Yəni, təbii ki, hamımız müasir dövrdür, hamımız istifadə edirik, həm sosial şəbəkələrdir, həm uzaq işimizdir. Uzaq durmaq olur, doktor. İstəsən uzaq durmaq olur. Mən, məsələn, özüm pasiyentin əgər qeydiyyatını, məsələn, kabinətə aparım, nevroloji müayinəsini yazıram, o saat, belə deyim, laptopun qapağını örtürəm ki, yazdım, qeydiyyatını keçirdim. Çünki istər-istəməz bizim beynimiz, belə lor dilindəcə, qıcıq alır oradan. Ona görə yəni onu da biz məhdudlaşdırmalıyıq. O şeylərə vacibdir, ona fikir verir, diqqət edirik. Qidamızda, məsələn, konservlər olmaz, ondan sonra çox yağlıdır, duzludur, xəmirdir və s. Bu şeylərə də, yəni sağlam həyat tərzi dediyimiz, ona mütləq diqqət edirik. Yəni bu bizim məsləhətlərimizdir. Keçdiyim müalicəyə, bəli, müasir belə deyim, müalicədə migreni müalicə uğurlu edirik. Burada artıq həm qısa müddətli müalicəmiz var, həm uzun müddətli müalicələr var, sona xam onu bilir. Bəli. Yəni, çətin də deyil məncə. Xeyr, yəni, bir deyil. Məsələn, tabletkadır, bir atma dərmandır, ondan yetərlənirik ki. Sadəcə və çox yaxşı da effekt verir. Effekt verir. Burada əsas vacib olan düzgün kombinasiyadır. Yəni, həkimin o preparatın, yəni monoterapiya mı olacaq, bir preparatla mı aparacaq xəstəni, yoxsa iki preparatla aparacaq və yaxud nə ilə kombinasiya eləyəcək? Pasiyentə görə o uyğun seçilir, ancaq nevroloji müayinədən sonra. Məsələn, migrendən danışırsınızsa, məsəl üçün, sonada olan nümunədən yola çıxaraq deyirəm. Bəli. Yəni, o migreni bu müayinə neçə günə müalicə edir? Artıq birinci həftədə pasiyent onun yəni, effektini görür, nəticəsini görür. Yəni, ondan sonra görür. Bu ağrıları hiss etmir, biz, yoxsa baxın, pasiyentə, daha ağrıların pasiyentə qısalır. Dərman yazanda biz özünə də deyirik ki, biz sizə elə bir narkotik, psixotrop dərmanlar vermirik ki, həqiqətən siz bugün içdiyiniz sabahlarım sövrozovum, sveterus demişkən, yəni elə bir şey yoxdur. Bir-iki həftəyə artıq nəticəni görürsünüz ki, baş ağrının sayı başlayır azalmağa, onun şiddəti azalır. Əgər olursa da baş ağrı daha küt olacaq, qısa olacaq, intervallar uzanacaq. Məsələn, gün aşırı ağrıyırdısə, 3 gündən bir başlayır. Yavaş-yavaş. Amma məndə kəskin çox aşağı düşdü, doktor. Həqiqətən, məsələn, mən ayın elə bir günü yox idi ki, az qala başım ağrımasın, o həddə çatmışdı artıq.
Amma indi ayda 1-2 gün ya olur ya olmur, o da müəyyən saatlarda keçəcək və keçir. Yəni əsas odur ki, ayaq üstü gəzə bilirəm. Bayaq o baş ağrılarına mən ayaq üstü gəzə bilmirdim. Bəli. O vəziyyətə gəlirdi baş ağrılarım. Həqiqətən miqren müalicə olunur. Mən bunu gördüm. Təşəkkür edirəm Zərifə doktorun sayəsində. Mən bu yerə qədər hətta əməliyyat belə düşünmüşdüm. İnanın, deyirlər miqrenin əməliyyatı var. Onun əməliyyatına belə keçməyi düşünürdüm ki, bu ağrılardan can qurtarmalıyam, başqa yolu yoxdur. Çünki mən hər gün efirdəyəm, istər-istəməz mən burada enerjili görünməliyəm. İnanın, doktorlarıma qulaq asa bilmirdim ağrıdan. Sualı verib cavabını eşidə bilmirdim. Ağrı o dərəcədə olurdu. Yəni, mən düzdür bunu tamaşaçımıza heç vaxt yansıtmamışam. Çünki ağrı kəsicilər sağ olsun. O qədər ağrı kəsici istifadə edirdim. İnanın, hələ onun bunu da göz almışdım. Mədə bağırsaq xəstələri və s. Bəli. Hətta onların yan təsirlərini bilə-bilə içirdim. O dərəcə. Sonanın yox, sonradan başqa olan bütün komandanın adından bir sizə təşəkkür edirəm. Sağ olun. Çox sağ olun. Həqiqətən, insan etrafiyyəsində də çox pis təsir edir. Daim baş ağrısı, daim baş ağrısı. Sizi öpüb bağırlarına basır bizim komandamız. Sağ olun, çox sağ olun. Mən də sizi çox istəyirəm. Yox, məsələ burasında görün sonra əvvəl bizə nələr çəkdirib. Yəni, həmin o baş ağrılarının sayəsində. Yəni, onu siz təsəvvür belə eləyə bilməzsiniz. Hətta bir dəfə prodüserimiz doktora səs atıb ki, doktor, sonanın dərmanlarını əksinə dəyişin. Gəlib o qədər gülüb danışır ki, bizi işləməyə qoymur. Doktor, düşünürəm, nə olub görəsən. Bu miqrendir. Ümumiyyətlə, klasterdə və s. və ilə axır. Burada istifadə olan preparatlar, məsələn, indi sona istifadə elədi, sonra da ağrılar azaldı. Bəli. Müəyyən bir periyoddan sonra yenə mi istifadə edəcək, yoxsa necədir bu? Ona görə biz pasiyentə nəyə görə kontrol müayənəyə istəyirik? 2 ay sonra xəstəni görürük, 4 ay sonra xəstəni görürük ki, biz artıq gedişatına baxırıq, o cədvələ baxırıq ki, ağrılar nə dərəcədə azalıb, neçə baldan neçə bala enib, hansı şiddətdədir? Mən, məsələn, bu fasilədə sona xanına ətraflı soruşdum. Hə, həmişə soruşdur, doktor sağ olsun. Vəziyyətdən asılı olaraq. Vəziyyətdən asılı olaraq artıq bilirik ki, hansısa dərmanı davam etməyə dəyərmi, balaca dozda, ümumiyyətlə kəsirikmi və s. Yəni, individual olaraq yanaşırıq hər pasiyentə. Və yeri gəlmişkən, həqiqətən o individuallığı mən onda da gördüm ki, mənə tamam başqa tabletlər, amma başqa bir miqren xəstəsində doktorumuz tamam başqa tabletləri yazıb. Yəni, mənə yazdığı tabletləri həmin xanım atmır. Ağrının dərəcəsinə görə mi bunlar fərqləndirilir? Bu artıq müayənəyə baxır ki, hansı, belə deyim, o necə əziyyət çəkir, yəni əlaməti necədir? Hansı onun bədəninə, orqanizmə uyğun hansı pasiyentə hansı tabletkaları, dərmanları seçirik? Hətta həmin xanımda məndən də şiddətli idi ağrılar. O ümumiyyətlə, yəni mən özümə dözülməz deyirəm. O elə bir dözülməz vəziyyətdə idi ki, o xanım da yaxşıdır. İndi sonunun problemini həll elədi, qaldı mənim problemim gərginlik baş ağrıları. Mən nə edeyim? Mütləq müalicəyə başlamaq lazımdır Murad bəy. Ağrı olanda mı yoxsa? Yox, ağrı olanda yox. İndi baxın, biz müalicə elədiyimiz biz pristopu müalicə eləmirik ki, biz preventiv müalicə aparırıq. Profilaktik müalicədir bu. Yəni müalicəni edirik ki, olmasın deyə. Təkrarlanmasın. Pristopun müalicəsi tamam başqadır. Atakanın. Və yax, mən sizə dediyim o qızıl standart dediyimiz dərmanlar var, preparatlar var ki, ay ərzində 4-6 tabletka ata bilər, amma heç ona ehtiyac yoxdur. Ayda bir dəfə ağrıyırsa başınız, bir dəfə ata bilərsiniz o dərmanı. Amma belə arada biz profilaktik müalicə aparırıq ki, o pristopların sayını ümumiyyətlə sıfıra indirək. Mümkündür. Əlbəttə ki. Yəni o gərgin iş rejimi və s. və ilə axı buna baxmayaraq, onların qarşılanmaq olur. Söhbətimi nəyədən başladım ki, şərtlərə riayət etməliyik. Onlara riayət edəyim. Mütləq etməliyik. Orada da yuxudur əlbəttə, elə bir şeylər var ki, məsələn, kişi xeylağısı, sizin işiniz budur, gərgindir. Siz işinizi atmayacaqsınız ki, mənim baş ağrım var deyə. Amma nəsə bir, belə deyim də, orta bir məxrəcə gəlmək olar, nəsə bir rahat, belə deyim, rejim seçə bilərsiniz özünüzə. Bu mütləqdir, vacibdir. Yuxu önəmlidir, həqiqətən. Ümumiyyətlə, baş ağrılarına, ciddi baş ağrılarından əziyyət çəkən insanlar üçün mən məsələn həmişə deyirəm, acıma, ac qalaram, amma yuxusuz qalmaram. Çünki bilirəm ki, o ağrılar gələcək. Sanki qapımda gözləyən düşmən də onlar mənim. Onun qarşısını almaq üçün əlimdən gələn hər şey eləməyə hazıram. Zərifə xanım, çox sağ olun gəldiyinizə görə. Mən bir məsələ mütləq vurğuluyum. İndi biz burada studiyada danışırıq. Biz o qədər sual verdik ki, sizin zənglərinizə imkan tapa bilmədik. Çox sağ olaq. Ekranda telefonlar var. Funda hospitalda çalışır həkimimiz. Birbaşa zəng vuraraq, başınız ağrıyırsa, bundan əzab çəkirsinizsə, həqiqətən də bu sizi narahat edirsə, məcbur deyilsiniz, belə yaşamağa məcbur deyilsiniz, müraciət eləyərək bundan qurtula bilərsiniz. Canlı nümunəsində hal-hazırda operatorlarımız göstərdilər sizə. Və bunun üçün əlaqə telefonlar var. Buyurun zəng vurun. Bizsə, indi birazdan digər həkimimizi dəvət eləyəcəyik. Mövzunu istiqamətini tam dəyişirik. Bağırsaqlara keçirik. Bağırsaq problemlərini toxunacaq. Qəbizlikdən əziyyət çəkən insanlar. İssaldan, bunun tam tərsindən əziyyət çəkən insanlar. Bu ağrılardan, qan gəlməz, bağırsağın qanamasından və s. problemlərdən əziyyət çəkən insanlar.
çəkinmədən, utanmadan. Baş ağrısı elədir ki, evə kim gəlsə, o dərdini başlayır danışmağa. Bağırsa problemini heç kim demir. Bu problemi yaşayan insanlar, Günay xanım gələcək studiyamıza, Günay Əhədova. Bura niyə? Əhədova gələcək studiyamıza. Və sorğu-sual eləyəcəyik. Sizin də suallarınız varsa, səsləndirməyə hazırıq. Bir daha təşəkkürümüzü bildiririk. Çox sağ olun, mən təşəkkür edirəm dəvətiniz üçün. Mən buradan çox sağ olun, yeri gəlmişkən hamını Ramazan ayının təbrik edirəm, mübarək olsun. Əgər olası 1-2 dəqiqədə bu oruçluqda çox suallar gəlir bizə. Yarım dəqiqə. Ki, oruç tutarıq, tuta bilərik, yoxsa bilmərik, baş ağrılı olan pasiyentlər. Bunu, belə deyim, individual özləri seçməlidirlər. Elə dərmanlar var ki, mən məsələn səhər yazıram və yaxud axşam yazıram. Bunu sahurda və yaxud iftarda qəbul edə bilərlər. Belə deyim, günahını pasiyentə həkimdə axtarmasınlar ki, həkimin boynuna ki, mən günahıdır, mən oruç tuta bilmərəm. Amma əslində miqren xəstəsi, deyirik də müntəzəm qidalanmadır, yuxudur, filandır, tutmasalar daha yaxşı olar. Amma yenə deyirəm, təmzimləyə bilirlərsə, oruç tuta bilərlər. Yenə də individualdır. Əgər siz vaxtında qidavızı almırsınız, alırsınız və başınızın ağrısı yoxdursa, tutursunuz onda. Təşəkkürlər, doktor. Çox sağ olun, suallarınızı cavablandırdınız. Günay həkim dəvət eləyə, buyursun, gəlsin.